Hamısı xoş gördü. Xətai rayonu 34 nömrəli uşaq musiqi məktəbinin müəllimi Afət Məmmədova 3-cü sinif şagirdi Ayan Əliyeva ilə onların dərslərimizə davam edirik. Salam Ayan. Salam. Necəsən qızım? Yaxşı, mən çox sağ ol mənim balam. Mən də yaxşıyam. Deməli Ayan, bu gün biz gəl səninlə etüd piyes üzərində işləyək. Birinci etüddən başlayaq. Karl Cherny. İkinci hissədən bir nömrəli etüdü çalırsan. Xanə ölçüsü 4 çərəkdir. Düzdür, 32-li notlarla çalırıq biz bunu. Sol əldəki səslər yumşaq olmalıdır. Sağ əldə, melodiya sağ əldədir. Düzdür? 5 barmaq üçün nəzərdə tutulmuş qamma vari etüddür. Gəl biz bunları aydın göstərə bilək. Buyur, çal. Ebi yoxdur. İndi mənim balam, sənin yadındadırsa biz bunu hansı üsullarla işləyirdik? Yada salaq. Nöqtəli, aha, gəl nöqtələrlə işləyək. Sağ əli ayrı, sol əli ayrı. Aydın olsun, vurğular, aydın. Qara dilə yaxın, mən balam. Axıra qədər, axıra qədər apar bütün səsləri qırma. Ayan qızım, bir sənə tövsiyəm odur ki, notları çalanda mən balam fikri tamamlamırsan elə bil. Fikri tamamlamaq lazımdır, axıra qədər. Burada elə bil, bax, ikinci hissəsinə baxaq, etüdün. Hansı ki ikinci hissədə sağ əldə yenə də melodiya davam eləyir. La si do re mi fa sol la si do re mi fa sol la si do re mi. Axıra qədər. Gəl çalaq, bu yerini bir də çalaq. Sağ əli göstər. La. Sol əlimiz bu arada müşayiət olan səslər yumşaq olmalıdır. Yüngül, yumşaq səslənməlidir. Tez tempdə bizim bu etüdümüzü almaq üçün nə etmək lazımdır? Həmişə deyirik, bu üsullardan, müxtəlif növ üsullardan biz nə edirik? İstifadə edirik, düzdür? Hansı ki, sağ əl üçün, sol əl üçün nəzərdə tutmuşduq burada 32-liklərdə, birinci səhifədə, ikinci səhifədə. İndi mənim balam piyesi çal, valsımızı çalaq, Mirzalis vals çalırıq.
Ayan, biz qızım valsın formasını izah edəndə rəqs janrı idi, düzdür? Neçə çərəyə gedirdi ölçüsü? Çeyrek. 3, düzdür. Xanə ölçüsü 3 çərəkdir. Aha, biz dinləyərkən yadındadır, biz neçə hissəyə bölürdük bu əsəri? 3 hissəyə, düzdür? İndi mən istəyirəm ki, elə bax birinci hissəni bir də çalaq, orta bölməyi sonra keçərik. Birinci hissəni mənim üçün bir balaca qızım. Aha, orada dərin səslərlə sağ əldə melodiyanı göstər, solda ancaq 1, 2, 3 sakit səslənməlidir. Sol əldə. Sol əldəki müşayiətimiz var idi ya, pedalla. 1, 2, 3 sakit ifa eləməlisən. Çalaq onu. Göstər mənə sən birinci ayrı sol əli, sol əli göstər ayrı. Sonra davam eləyərsən. 1, eşitmirəm bir də dərin səslə. 1, 2, 3. Davam elə, davam elə ikinci xanəni. Düzdür. Hə. Ayan, ayan qızım, indi bax mənim balam fasilələrlə. Sən çalırsan fasiləsiz. 1, 2, 3, 1, 2, 3, 1, 2, 3. Buyur. Ayan, aydın oldu sənə kızım, fikrimi başa düşdün? Aha, indi mənim balam sağ əli, sağ əldəki melodiyanı biraz biz daha qabarıq göstərək. Bir yerdə çalaq, sağ əli. Sağ əli dərin. Bəli, melodiyanı. Daha da, daha da. Aha, irəli bizim. Fikri tamamlayırıq. Sakit. Ritmi utanır. Rahat. Bəli. İndi hərəkət başlayır. Qızım, bir dənə sənə mənim balam tövsiyəm. Elə bil ki, sən fikirləri hecalarla bildirirsən. Onları bölmə, yaxşı? Hamısını tamamla. Yaxşı, bir xətlə. Sən o bir xəttin, yəni orada melodiyada bilinsin. Yaxşı, mənim balam. Oldu hələlik, gələn görüşlərə qədər.